Adanalı filmi bir zamanların ən çox izlənilən filmlərindən biridir. Filmin 2008-ci ildə çəkildiyinin fərqinə varsa, günümüzdə 12 il ərzində oyunçuların nə qədər dəyişdiyi maraq kəsb edir. Elə isə keçək videomuza. Film təkcə 2008 ilində deyil, bugün də izlənilir və sevilir. Videoların davamı üçün aşağıdakı like butonuna tıklayıb abunə olmağınız kifayətdir. Thank you.